İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələrin milli xəbər agentlikləri birliyinin saytında Prezident İlham Əliyevin İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Osayminə dostluq ordeni təqdim etməsi barədə yazı dərc olunub. Saytın məlumatına görə təşkilatın baş katibinin bu mükafatı Azərbaycanla təşkilat arasında əməkdaşlığın inkişafına verdiyi töhfəyə görə layiq görüldüyü bildirilir. Qeyd olunur ki, Yusuf bin Ahmed Al-Osaymin Azərbaycan dövlət başçısının torpaqların işğaldan azad edilməsi və böyük qələbə münasibəti ilə təbrik edib. Xəbərdə İslam əməkdaşlıq təşkilatının baş katibinin Azərbaycanın xarici işlər naziri ilə görüş və birgə mətbuat konfransı keçirdiyi də diqqətə çatdırılıb. Qeyd edə ki, təşkilatın baş katibinin Azərbaycan prezidenti tərəfindən qəbul edilməsi və Bakıda keçirdiyi görüşlər barədə Səudiyyə Ərəbistanının rəsmi spaygentliyi də yazılar dərc edib.